Salam hamıya. Seriyamıza davam edirik. Bir gün araşdıracağımız mövzular threesome və foursome problemləri olacaq. Netcode'da bu two pointers data structure kateqoriyasına aiddir. Əslində two pointers data structure yox, daha çox texnika deyərdim. Və bu texnikaya aid kifayət qədər çox texnika özündə birləşdirən bir misallardır. Threesome və foursome. Və qeyd edim ki, bundan qabaq arrays və hash table-a aid twosome misalını həllini göstərmişəm. Linkdə qoyacağam. İstəsəniz orada keçid edə bilərsiniz. Və bu problemin ardı threesome və foursome-dır. Deməli, nə edəcəm? Kodu sıfırdan yazan deyiləm. Kodları artıq yazmışam. Sırf yanaşmanı müzakirə edəcəyik burada. Qeyri-optimal həll, optimal həll, riyazi tərəfdən necə ölçə bilərik, necə isbat edə bilərik, hansı optimizasiya texnikaları tətbiq edə bilərik və s. Və threesome-ı başa düşəndən sonra foursome-ın da həm qeyri-optimal, həm də ki, optimal versiyalarını göstərəcəm və riyazi olaraq bunu necə də analiz etmək olar. Əlbəttə ki, riyazi cəhətdən analiz etmək indi bəzi kombinatorika texnikalarını tələb edəcək, bizə qəliz bir şey deyil, onları göstərəcəm. Başlayaq. Deməli, burada açmışam. İki dənə həlli var. Without optimization qeyd eləmişəm. Best optimized solution. Demək olar, hər ikisində 100% yığıb, foursome 100% yığıb, threesome-da demək olar 100% yığıb, 98 neçəsə belə yığıb. Amma o demək deyil ki, bundan daha yaxşı solution var. Çünki digərlərin o test caseləri elə qurulub ki, bəzən biraz xəta verə bilir düzgün ölçməkdə, amma riyazi olaraq ən optimal həllərdən biridir. Başlayaq problemi araşdırmağa. Başlayırıq threesome-dan. Deməli, bizə hər hansısa bir nam siyahı verilib və o siyahıda bəzi rəqəmləri toplayanda 3 dənə elə bir xüsusi rəqəm seçməliyik ki, xüsusi rəqəmlər onları toplayanda cavab 0 edəsin. Məsələn, mənfi 1 üstə gəlsin, mənfi 1 üstə gəlsin 2 0-dır. Mənfi 1 üstə gəlsin, 0 üstə gəlsin 1, bu da 0-dır. Yəni, bu kombinasiyaları tapdıqca bunları biz ümumi arrayimizə əlavə eləməliyik. Və üstəlik də seçdiyimiz ədədlər fərqli indekslərdə olmalıdır. Məsələn, I J-yə bərabər deyil, burada qeyd olunub J, I K-yə bərabər deyil, J isə K-yə bərabər deyil. Amma bu indekslərdə olan dəyərləri toplayanda bizdə 0-a bərabər olmalıdır. Məsələn, bu əslində pis nümunə deyil. Məsələn, gəlin baxaq. Mənfi 1, 0, 1, 2 və mənfi 4. Necə biz o ədədlər siyahısını seçə bilərik ki, bunları hamısını bir-birinin üstünə toplayanda bizdə 0 eləsin. Məsələn, tutaq ki, mənfi 1 üstəgən 0, 1, bu birinci altı arrayımız ola bilər. Yəni, kombinasiyamız ola bilər. İkinci nə ola bilər? İkinci burada hansı idi? Mənfi 1, burada bir dənə də mənfi 1 var idi. Mənfi 1 üstə gəlsin, mənfi 1 üstə gəlsin 2. Bu da 0 edir bizdə. Mənfi 1, mənfi 1 və 2. Şərtin digər tərəfi də odur ki, bizdə fərqli kombinasiyalar olmalıdır. Məsələn, tutaq ki, bura birini də əlavə eləsəm 2, mənfi 1, mənfi 1. Buna artıq icazə verilmir. Çünki bu kombinasiyada artıq bizdə rəqəmlər var. Fərqli ardıcıllıqda ola bilər, amma eyni kombinasiyada kolleksiya olan rəqəmlərdir. Bu, bunun biraz kaprizli hissəsidir. Bu misalın bunlardan necə qaçmaq olar? Tutaq ki, yenidən bu seriyanı çəkim. Gəlin birinci brute force, qeyri-optimal, ilk ağla gələn həllimiz nə ola bilər? Biz nə edə bilərik? Biz seçə bilərik birinci bu rəqəmi, yəni fərqli A, B, C, D rəqəmlərini seçirik və toplayıb yoxlayırıq ki, 0-a bərabərdir. 0-a bərabərsə əlavə edirik. Nə edə bilərik? Məsələn, başlayırıq mənfi 1-dən seçirik. Məsələn, bu A-mızdır. B üçün bunu seçirik. Sonra C üçün C gedir bunların üstündən iterasiya edir. Sonra B gəlir bura, sonra C buradan başlayaraq hamısının üstünə iterasiya edir, yoxlayırıq.
tipik brute force yoludur. Sonra burada nəyi tapa bilirsə tapsın, sonra A keçir bura, B buradan başlayır, C təzədən başlayır, belə gedir. Sonra B gəlir burada, sonra C bu kombinasiyalarda gedir və s. Yəni biz bütün kombinasiyaları yoxlayırıq və harda sıfıra bərabər olur, onu əlavə edirik vektorumuza, kolleksiyamıza, belə deyim. Necə qaçmaq olar? Məsələn, təkrar ədədlər gəlirsə onlardan necə qaçmaq olar? Sırf brute force-u da həll eləyəndə biz onu da nəzərə almalıyıq. Biz nə edə bilərik? Tutaq ki, -1, -1 və 2 əlavə olundu. Sonradan biz tapdıq 2, -1 və -1 kolleksiyası tapdıq, amma fərqli ardıcıllıqda biz olan əvvəlki yığdığımız konteynerin üstündən bir-bir keçib analiz edə bilərik ki, bu da brute force yoxlamadır. Yaddaşımızda bu kombinasiyada ədədlər var, yoxsa yox. Bu brute force-un kompleksisi nə ola bilər? Bunu ölçsək, bizdə tutaq ki, müxtəlif ədədlər var. -1, 4, -4, 2, 0, 1, 2, 1 və s. Biz bütün mümkün olan yolları seçəndə onda birinci ədəd üçün seçmə ehtimalımız, yəni A üçün kombinasiya sayı nə qədər olur? N. Sonra A-nı seçdiysə, indi B-ni seçməliyik. Birini seçdiydi, yəni bunlardan. B üçün neçə dənə seçim qalır? Kombinasiyada N çıxılsın 1. Yəni N burada array-in ölçüsüdür. B-ni də seçdiysə, deməli 2 dənə ədəd buradan seçmişik. Deməli N çıxılsın 2 dənə ədəd də variant qalıb C-ni seçmək üçün. Düzdürmü? Ona görə də bu da vurulsun N çıxılsın 2 eləyir bizdə. Və nəzərə də almalıyıq ki, üstəlik bizdə təkrarlanmalar olmalı deyil. A, B, C fərqli ədədlər seçdiysə, kolleksiyamızda qaldısa, o demək deyil ki, növbəti eyni C, B, A fərqli kombinasiyada ola bilər burada. Ona görə də bunları ignore eləməyə bacarmalıyıq. Yəni, ümumi kombinasiya sayı bizdə, yəni A, B, C, A, C, B, B, A, C, yəni bütün kombinasiyalarını hesablasaq 3 faktorialdır. Düzdürmü? 3 faktorial bölünsün 3 faktorial. 3 faktorial da böləndə 6 eləsin. Bu da bərabərdir 6. Və fikir verin, burada bütün mötərizələri açsam, nə alınsa da, alınmasa da top qüvvə, n qüvvətdə 3 olur. Sonra nələrsə bölünsün 6. Və burada artıq big O notasiyası bizə daha yaxşı kömək edir. Bunu kateqorizasiya eləməyə, sən demə bu brute force həll yolu n qüvvətdə 3 olacaq, ümumi kompleksisi. Bu əslində sırf buna necə baxa bilərik? Biz deyirik ki, bizdə istənilən kolleksiya var. Məsələn, tutaq ki, x1, x2, x3, xn-əcən rəqəmlərimiz var. Mən deyirəm ki, ilk 3 dənə fərqli yollarla necə seçə bilərəm? Bu sadəcə binomial koeffisient, binom Newton koeffisiyenti olur. Buna kombinizon da deyirlər. Bu isə hansı formulana hesablanılır? N faktorial bölünsün. Yəni K 3 dənədirsə, 3 faktorial bölünsün N çıxılsın 3 faktorial. Və biz n faktorialı necə yaza bilərdik? N vurulsun, n çıxılsın 1, vurulsun, n çıxılsın 2, vurulsun, n çıxılsın 3, tam 1-ə çatanacan. Düzdürmü? Və bunu da bölsək 3 faktorial, bölünsün, n çıxılsın 3 faktorial. N çıxılsın 3 faktorial, fikir verin, bu özü də nəyə bərabərdir? N çıxılsın 3, vurulsun, n çıxılsın 4, tam 1-əcən. Yəni, burada alınan axırda qalıq. Buradakı ilə eynidir. Yəni, n çıxılsın 3 faktorial, buradakı ilə eynidir. Bunlar ixtisara düşəndə ona görə bizdə yekunda qalır. N vurulsun, n çıxılsın 1, vurulsun, n çıxılsın 2, bölünsün 3 faktorial. Və bunları da açanda bizdə big O notasiyasına görə n qüvvətdə 3 olurdu. Yəni, sırf binom Newton
formulasını hesablayanda bu nəticəyə gəldi. Məntiqlə də hesablayanda sırf kombinasiya sayına qədər ola bilər. Eyni nəticəyə gəldi qaçılmaz olaraq. Ancaq bu optimal həlli deyil. Optimal həllini araşdırsaq, tutaq ki, -1, -1. Biz nə edə bilərik? Birinci, ardıcıllığı sıralaya bilərik. Biz bunu sort eləsək, hazır metoddan, ən yaxşı da sort alqoritmi n vurulsun log əsasda n kompleksitidir, belə deyim. Tutaq ki, verilən siyahını sort elədik. Deyə bilərsiniz ki, sort istifadə eləmək burada nə dərəcədə optimal olacaq, amma sort istifadə eləmək ən optimal yollarından biridir. Ən azı n kubdan dəfələrcə yaxşıdır. Bunu sort eləsək, biz ardıcılığı yazaq. Deməli, -4, -4, -1, -1. Sıfır, 1, 2. Yəni, tutaq ki, bu sıralamanı elədik. Bundan sonra bizə araşdırmaq daha asan olur. Nəyə görə? Çünki biz başlayırıq A-nı buradan seçməyə. Biz baxırıq ki, məsələn, -4 üstə gəlsin -1, üstə gəlsin 2. Bizdə sıfırdan böyükdürmü, yoxsa sıfırdan kiçikdirmi? Biz nə edə bilərik? Sıfırdan belə deyim, tutaq ki, -4, B-ni buradan başladırıq, B-ni buradan başladırıq, C-ni də axırdan başladırıq. Məsələn, üstə gəlsin, çıxılsın 1, üstə gəlsin 2. Bizdə neçə alınır? Gəlin nümunəyə bax. -5 üstə gəlsin 2, -3. Düzdürmü? -3-dürsə bu sıfırdan kiçikdir. Sıfırdan kiçikdirsə, bunlar da sıralama ilə düzülübsə, deməli mən B-ni artırmalıyam. Düzdürmü? Təzədən gəlir -1-ə. Təzədən artıram, 0 eləyir. Heç olmasa indi 0-a daha yaxın rəqəm eləyir. -4 çıxılsın 0, üstə gəlsin 2, bu eləyir -2. 0-a daha da yaxın olduq, amma yenə də 0-dan kiçikdir. Ona görə 1-ə can qaldıram B-ni. C-də 2-dən başlayır. Onda nə olur? -4 çıxılsın 1, çıxılsın 2, -1 eləyir. Yenə də 0-dan kiçikdir. Ona görə sırf A4 olanda burada heç bir kombinasiyada biz sıfıra, toplumu summası sıfıra eləyən bir ardıcıl, belə deyim, kombinasiya tapmadıq. Amma biz nə edə bilərik? Biz indi tutaq ki, A-nı keçdik bura. A tutaq ki, -1-dir. -1 üstə gəlsin -1 və üstə gəlsin 2 eləyir 0. Bu kombinasiyada tapdıq. Düzdürmü? Sonra biz nə edə bilərik? Sonra B-ni gətiririk bura. -1 üstə gəlsin 0, üstə gəlsin C də buradan başlayıraq həmişə. 2 bizdə alınır nə? 1. 1 də 0-dan böyükdür. Bayaqlar 0-dan kiçik alırdıq, indi 0-dan böyükdür. 0-dan böyükdür deyənə, ən axırda rəqəm, duran rəqəm sıralamaya görə ən böyük rəqəmdir deyənə, ən azı mən C-ni azaltmalıyam, düzdürmü? A buradadırsa, B buradadırsa, mən, daha doğrusu A buradadırsa, B buradadırsa və mən B-ni qabağa aparmaqdansa, mən C-ni arxaya dartaram ki, çünki bu daha böyük ədəddir sıralamaya görə. Üzrlü sayın. Sıralamaya görə daha böyük ədəd deyəndə mən C-ni azaldıram, salıram 1-ə. Onda -1 üstə gəlsin 0, üstə gəlsin 1 təzədən bizə 0-a bərabər olur. Yəni, bizdə bir ardıcıllıq var. x1, x2, x3, xn. Və nəzərə alırıq ki, bunlar sıralanıb. Yəni, istənilən I kiçikdir J, kiçikdir K kombinasiyası üçün xi kiçikdir bərabərdir xj, sırf riyazi olaraq sıralamanın tərifini verirəm.
və kiçikdir bərabərdir x2 ardıcıllığı dayanmalıdır, qorunmalıdır. Yəni bu sıralanmış halıdır. Biz nə edirik? Başlayırıq məsələn tutaq ki, A-nı buradan seçməyə, B-ni buradan seçirik, C-ni buradan və ikisi də azala gəlir deyəndə, yəni nə sıfırdan kiçikdirsə B-ni plus edirik. C belə deyim, əgər sıfırdan böyüksə indiki summamız C-ni kiçildirik bir pozisiya bura. Yəni bizdə 3 dənə pointer olur da. 3 dənə pointer deyəndə bir dənə A-mız olur, B ilə C 2 dənə pointer olur. Lazım onda şərtə görə ya B-ni çoxaldırıq, ya da C-ni azaldırıq. Tam yarısınacan gəlirlər belə. Ümumi yanaşma budur. Amma biz yenə də təkrar summalardan necə qaça bilərik? Bayaqki siyahını götürsək, -1, -1, 0, 1, 1, 2, 2. Belə ardıcıllıqdır. 4 kombinasiyasını da tapa bilmədik. Okey, indi -1. Buradan başlayırıq. -1, buradan başlayır. 2 toplayanda alınır 0. Ona görə də bunu atırıq kolleksiyamıza. -1, -1 və 2. Sonra A bura keçir. A bura keçir. -1 üstə gəlsin. Burada alınmır. Bu 2 ilə də alınmır. Bu 1-də tapır. Yəni B, C-miz bu olur. Burada artıq tapır ki, -1 üstə 0 və 1 toplumda 0 eləyir. Sonra C təzədən azalır. Düzdürmü? C azalanda burada da eyni kombinasiya. Fikir verin, buranın və A ilə B kombinasiyasında bu 1-də eyni eləyir. Və yaxud da ki, məsələn, -1, -1 bu 2 ilə də toplayanda eyni eləyir. -1, -1 bu 2 ilə də toplayanda eyni eləyir. Yəni burada duplikatlar aşkarlanır. Və bundan qaçmağı da necə qaçmaq lazımsa onu öyrənəcəm. Və yaxud da ki, digər hansı kombinasiyada ola bilər. Məsələn, tutaq ki, -1, -1, -1, 0, 1, 2, 2. A başlayır buradan, B başlayır buradan, C də başlayır buradan. Düzdürmü? Bunları toplayanda hamısı 0 eləyir. Daxili elementləri nəzərə almıram. Tutaq ki, A geci tezi gəldi bura, B də təzədən buradan başladı C. Təzədən -1, -1, 2 alınır. Sonra -1, -1 bu 2 duplikat alınır və s. Belə-belə də gedir. Biz duplikatlardan necəsə qaçmalıyıq. Və yaxşı tərəfi odur ki, biz bunu sıralanmışıq deyənə eyni olan elementlər ardıcıl gələcək. Məsələn, 2-lər ardıcıl gələcək, -1-lər ardıcıl gələcək. Biz bundan qaça bilərik. Biz nə edə bilərik? Məsələn, yenə də eyni ardıcıllıq verilib. -1, -1, -1, 0, 1, 2, 2. Biz nə edə bilərik? A başlayır -1-dən və fərqi yoxdur. B ilə C hansı kombinasiya tapır ya yox. Biz A-nı çoxaldanda görürük ki, əvvəlkinə bərabərdir. -1, buradakı -1. Bunu da buraxırıq, keçirik bura. Gördük ki, təzədən -1-ə bərabər. Təzədən keçirik. A gələcək təkrar növlü çıxarda bilən kombinasiyada olan rəqəmləri sadəcə üstündən keçəcək, gəlib çatacaq. Bura B ilə C artıq buradan başlayacaq. Həmçinin bunları B ilə C üçün də eləyə bilərik. Çünki bu kombinasiyada tutaq ki, A burada qalsın, B buradadsa 2 ilə C-ni tapır, sonra B keçdisə qabağı -1 təzədən eyni duplikat aşkarlanır. Biz nə edə bilərik? B götürür birinci rəqəmini, sonraki rəqəm əvvəlki rəqəmlə bərabərsə onun üstündən tullanırıq. B keçir artıq burada 0-dan başlayır. Ən azı bu kombinasiyada biz B üçün təkrarlanmanı, B-nin təkrarla duplikat yarada biləcəyi elementləri qaçırmış oluruq. Hansı ki də onu istəyirik. Və eyni şey C üçün də eləmək olar. C 2 idisə əvvəldə də, indi də 2 idisə tullanmalıdır 1-ə. O kombinasiyanı təzədən araşdırıb toplamalı deyil. Və belə halda biz nə aldıq? Belə halda daha rahat ardıcıllıqla biz kombinasiya seçə bilirik. Üstəlik bu sıralanmış ardıcıllıq hələ eyni anda da bizə kömək edir ki, duplikatlardan qaçaq.
Yəni hər iki şeyə eyni anda kömək eləyir. Təkcə sıralamaqla. Gəlin bunun koduna baxaq, sonra kompleksini yenidən analiz edərik. Kodu necədir bunun? Deməli, nums verilib. Mən birinci olaraq sort edirəm. Tutaq ki, bu deyim burada kompleksdir. N log n alınır. Vektor elan edirəm. Tapdıqca elementləri ki, toplayanda 0 eləyir. Mən onu result vektoruna əlavə edəcəm. Burada nə edirəm? Deyirəm, əgər I 0-dan böyüksə və I əvvəlki elementə bərabərdirsə, continue. Daha heç nə eləmə. Bunların hamısını buraxır, bunlar işləmir, keçir növbəti iterasiyaya. Yəni, A buradan başlayanda işləyəcək. Çünki birinci, 0-cı indeksdədir. Amma A nə vaxtsa gələndə bura, görəndə ki, əvvəlki elementlə eynidir, duplikat yarada bilər deyənə, biz bu buraxırıq, A gəlir bura, görür ki, təzədən -1-dir, A gəlib avtomatik bura çatır, əlavə əməliyyat eləmədən. Ona görə continue yazmışam bura. Əgər hələ deyilsə, deməli left and right, yəni burada B ilə C-ni axtarmağa başlayıram. Sol left və right soldan sağdan başlayıram axtarmağa. Və deyirəm ki, hələ ki left right-dan kiçikdir. Yəni onsuz da onlar ortasına gəlməlidir. Ən azı yəni B bura çoxala gedir, C bu tərəfə azala gedir, left gəlir bura, sonra right gəlir bura. Hələ ki left right-dan kiçikdir, indekslərinə görə biz bir-bir çalışıb gələk. Və fikir verin burada nə edirəm? Deyirəm ki, əgər sum 0-dan kiçikdirsə, mən məntiqlə axtarışı B-ni çoxaldaraq eləməliyəm, yoxsa C-ni kiçiltməklə eləməliyəm. Əgər 0-dan kiçikdirsə, sıralamaya görə B daha kiçikdir, B-ni çoxaltmalıyam məntiqlə. Düzdürmü? Məsələn, tutaq ki, -1 üstə gəlsin 2. Bu 0-dan böyükdür. Düzdürmü? Bu 0-dan böyükdür deyənə 1 alınır da. Mən B-ni böyütsəm məntiqsizdir. Çünki B-ni böyütsəm bu ya -1 təzədən rast gələcək, ya da -1-dən daha böyük ədəd. Onda 2 eləsəm 0-dan daha böyük rəqəm olacaq. Ona görə buyam. Mən əksinə C-ni azaltmalıyam. Əgər məsələn tutaq ki, indi məsələn -3 üstə gəlsin, bu B-dir, bu da C-dir. 2 C. Bu 0-dan, burada da 0-dan böyük alınır. Bu 0-dan kiçik alınır. Düzdürmü? Deməli, mən azı B-ni çoxaltmalıyam. Çünki sıralamaya görə ya -3 gələcək, ya da -2 tutaq ki, gəlsin. -2 üstə gəlsin, 2 eləsən, B-ni çoxaldıb keçsən, bu tam 0-a bərabər rəqəm eləyəcək. Əgər 0-a bərabər olursa sam. Ona görə də mən burada sadəcə deyirəm, əgər indiki samımız ABC üçün, indiki tapılan ABC üçün 0-dan kiçiksə, L-i böyüdürəm. 0-dan böyüksə, C-ni azaldıram. Əgər heç bir halı deyilsə, yəni ya sam hal-hazırda nə 0-dan kiçikdir, nə də ki 0-dan böyükdür. Bu hansı halda ola bilər? Əgər sam 0-a bərabər olanda. Düzdürmü? Hansı ki bizə maraqlı haldır. Onda mən indiki kombinasiyanı konteynerimizə daxil edirəm. Məsələn, -1, -1 və 2. Bunları toplayanda onsuz da 0 eləyir. Və left and right-ı böyüdürəm. Bu kombinasiyasını tapdı. Tənbəllik eləmirəm, deyirəm ki, B-ni çoxalt, C-ni də kiçilt, əvvəlki kombinasiyalar daha mənə maraqlı deyil, duplikat yarada bilər, yeni axtarış açıq. Belə. Və burada da mən nə edirəm? Necə ki, burada A üçün duplikatlardan qaçırdım, indiki element əvvəlki, bundan qabaqki elementə bərabər edirsə, təkrar çıxa bilər deyənə, mən onu tez iterasiya edirəm ki, A təkrarlanmasın. Həmçinin də onu left and right üçün, B ilə C üçün edirəm. Mən deyirəm ki, əgər left right-dan kiçikdirsə, bu constraint şərti qorunmalıdır və indiki L əvvəlki L-ə bərabərdirsə, tutaq ki, yəni B -1, -1dirsə, məsələn, B birinci dəfə -1 ola bilər, problem deyil. İkinci dəfə -1dirsə, B-ni tez
buradan atıram 0-a. Bunu bypass eləyirəm. Həmçində burada nə edirəm? Deyirəm right üçün də onu elə. Əgər right məsələn gəlir bura, görür ki təzədən 2-dir, tez 1-ə atıram. Bu hal işləmir, duplikatdan qaçmış oluram. Sadəcə belə. Yəni burada qəliz görsənən kod sadəcə duplikatlardan qaçmaq üçün, yəni B üçün həm də C üçün eləyir. Burada da mən A üçün onu eləyirdim. Başqa deyiləsindən qaldı. Bu kodu da run eləyəndə burada deməli without optimization 80%. Hər dəfə run eləyəndə başqa cavablar verir. Bəzən 90%-ə can qalxır. Amma bilirəm ki, burada optimallaşdırmaq üçün daha çox yer var. Gəlin bunun kompleksisini ölçək. Bizdə tutaq ki, -3, -2, -1 biraz daha rahat sıra götürək analiz eləmək üçün. Uzunluq nə qədərdir? N-dir tutaq ki. Və A da başlayır buradan, B ilə C də başlayır buradan. Və lazım olanda B çoxala gedir, lazım olanda C azala gedir. Və toplumda nə qədər əməliyyat olur burada? N çıxılsın bir dənə. Düzdürmü? Sonra A gəlir bura. Tutaq ki, A gəldi bura. Düzdürmü? İndi buradan başlayıram. B buradan başlayır, C də buradan başlayır. Təzədən B çoxala gedir, C azala gedir. Deməli, burada da bunların toplumu nə qədərdir? N çıxılsın 2. Düzdürmü? Yəni, N çıxılsın 1, üstə gəlsin N çıxılsın 2. Sonra A keçəndə bura olur artıq üstə gəlsin N çıxılsın 3 və belə gedir. Düzdürmü? Və A da bizdə haracan gəlir? 1-dən başlayır, gəlir buracan B ilə C üçün yer qalmalıdır deyənə A maksimum buracan gələ bilir. Deməli, N çıxılsın 2-əcən gələ bilir. Bizdə nə alınır bu halda? Gəlir tutaq ki 3-əcən. Belə deyim. Daha sadə necə baxa bilərik? Gəlin belə eləyək. Tutaq ki, mən demirəm N çıxılsın 1-əcən, N çıxılsın 2-əcən, N çıxılsın 3-əcən gedir. Mən deyirəm x1, x2, x3, xn çıxılsın 1 və xn-əcən gedir. Birinci başlayır burada, sonra buradan bura. Məsələn, tutaq ki, deyirəm n dənə əməliyyat olur. Sonra A gəlir bura. Sonra burada da n çıxılsın bir dənə əməliyyat olur. Sonra n çıxılsın 2 əməliyyat. A bu tərəfləri gəldikcə bir pillə azalır B-nin C-nin axtarışı. Və mən yekunda necə bir şey alıram? Mən alıram, sən demə, belə yazım. N çıxılsın 2, N çıxılsın 3. Gedəcək tutaq ki, lap axı. Tutaq ki, A-nı buracan gətirdiyi mənasız olaraq bu halda gedib gecə tezi 1-əcən çatacaq. Və bizdə nə alınır burada? Bizdə alınır tipik bildiyimiz arifmetik progresiya. Burada alınır bizdə n çıxılsın 2, üstə gəlsin n çıxılsın 1, üstə gəlsin n. Və bu arifmetik, bunu da köhnə videolarımda göstərmişdim. Arifmetik progresiyanın isbatı niyə hələ hesablanılır? Və bizdə alınır n vurulsun n üstə gəlsin 1 bölünsün 2. Yəni ümumi kompleksdir. Bu eləyəcəyəm biz halda. Və bu da biz açanda görürük ki, n kvadrat üstə gəlsin n bölünsün 2 və bu da big O notasiyasına görə bizdə o n kvadrat edir. Yəni bu ümumi kompleksisi budur. Amma bir şey də yaddan çıxartmalı deyilik. Ondan qabaq biz haradaydı? Ondan qabaq biz sıralama eləmişik. Deməli, təkcə bu hissəsi n log n-dir. Bu tərəfi isə deyim n kvadrat n vurulsun n üstə gəlsin 1
bölünsün 2-dir kompleksisi. Və bunları da biz toplayanda n log n, çünki bundan qabaq sıralamışdıq, üstə gəlsin n kvadrat çıxılsın n bölünsün 2. Bunları da toplayanda 2n log n üstə gəlsin n kvadrat çıxılsın n bölünsün 2 alınır. Çox şey dəyişirmi? Bigol notasiyasına görə çox da şey dəyişmir. Əsas qəlizliyi yaradan n kvadrat hissəsidir, hansı ki n log n-dən daha böyükdür, n-dən də daha böyükdür. Ona görə yəni də bu o n kvadrat kompleksli kateqoriyasına aid olur. Polinomial. Belə. Gəlin indi bunun optimallaşdırılmış versiyasına baxaq. Submission'da best optimization solution 9831. Code review'suna baxaq. Optimizasiyasını da deyim. Optimizasiyasını necə eləmişəm? Bayaqki ardıcıllıq hardaydı? Tutaq ki, bunu yenidən başladaq. -1, -1, -1, 0, ya da belə deyim. 0, 1, 2, 3, 4, 5, 6, 7. Belə sıra verilib bizə və 3 dənə fərqli ədəd tapmalıyıq ki, toplayanda cəmi 0 eləsin. Okey, A budur, B budur, C də buradan başlayır. Düzdürmü? Mən bu B nəticəni axtarmamışdan qabaq birinci deyə bilərəm ki, baxım görə ilk 3 ədədi toplayanda 0-dan böyük eləyirmi, yoxsa yox? Məsələn, 0 üstə gəlsin, 1 üstə gəlsin, 2, bu 0-dan böyük eləyir və nəzərə alsam ki, mən bunu sıralamışam, deməli qabaqda ancaq böyük rəqəmlər, 2-dən də, 1-dən də, 0-dan da böyük rəqəmlər gələcək və bunlar hamısı toplayanda 0-dan böyüksə heç bir ehtimal yoxdur ki, qabaqda biz hələ kombinasiya tapaq ki, bunları toplayanda 0-a bərabər olsun. Ona görə də mən burada belə bir şərt qoymuşam. Əgər indiki rəqəm sonraki və ondan sonraki ilk 3 ədədin toplumu 0-dan böyüksə prosesi dayandır. Heç bir axtarış eləmə, çünki qabaqda onun tapılmaq ehtimalı yoxdur. O şərtlə ki, verilən siyahını sıralamışam. Çoxalmaq ardıcıllığına sıralamışam. Optimizasiya 3. Burada nə edə bilərik? Məsələn, tutaq ki, indi belə bir senariya var. -4, -3, -2, -1 və 0. A buradan başlayır, B də buradan başlayır, C də buradan başlayır. Mən nə edə bilərəm? Mən deyirəm ki, əgər A üstə gəlsin, B üstə gəlsin, C bu halda axırıncı C ilə 0-dan kiçikdirsə, prosesi dayandır. Dayandır deyəndə, yəni indiki kombinasiyanın axtarışını dayandır. Ya daha doğrusu B buradan yox, buradan. Kəmbər eləyək. A, B, C deməyim bunlara. Ümumiyyətlə siyahının özünə baxaq. Mən deyirəm ki, əgər A buradan başlayırsa və axırıncı 2 rəqəmi toplayanda -4 üstə gəlsin, yəni -1 çıxılsın 0, 0-dan kiçiyə alınır, düzdürmü? Bu halı da biz buraxa bilərik. Nəyə görə? Çünki bunlar maksimum ədədlərdir və bunları toplayanda bir-birinə başlanğıc -4 ədədinə 0-dan kiçikdirsə, deməli buralarda ehtimal, burada düşdüyü sıralanmış şəkildədir, yəni aşağı düşdükcə daha da 0-dan kiçik sam alacağıq biz, cəm alacağıq. Ona görə də burada ehtimal yoxdur. Burada mən yazmışam. İndiki A-çın axırıncı 2 rəqəmini də toplayıb müqayisə eləyəndə cəmin görsək ki, 0-dan kiçikdir, bütün prosesi dayandırmayaq. Sadəcə davam edək növbətisinə. Nəyə görə? Çünki ümid var ki, qabaqda bəlkə A buradan başlayıb bunların ikisini yoxlasa, onda ola bilsin ki, cəmi. Çünki ən azı qabağa getdikcə biz bilirik ki, A-nın çoxalmaq ehtimalı var. Gördüyümüz kimi, onda ehtimal var ki, burada belə olsun. Məsələn, tutaq ki, -1, -1, belə bir siyahı verelim və 1 və
olsun 1. Bunları toplayanda sıfırdan tutaq ki -2 olsun. A -2'dir. Bunları toplayanda -1 alınır, sıfırdan kiçik. Deməli, yeni axtarışlara ehtiyac yoxdur. Prosesi davam edirik. A keçir -1-ə. Amma burada o ehtimal var ki, -1 üstə gəlsin 0, üstə gəlsin 1, artıq 0 eləsin. Ən azı indiki alt prosesi dayandırmış oluruq. Bura çatmırıq. Bunlara ehtiyac olmur. Bu birinci optimizasiya, bu ikinci optimizasiyamız idi. Bunlar da əslində duplikatdan qaçmaq üçün demişdim, amma bu da optimizasiyadır. Buna dördüncü optimizasiya. Əgər yeni kombinasiya tapdısa, dərhal left and right-ı lazımi pozisiyaya gətirsin. Əlavə biz onu fora saxlamayaq ki, A qabağa gedəndə təzədən eyni əməliyyatı başlasın. Bu da xırda optimizasiyadır. Və əslində isə birinci optimizasiyam nə idi? Mən vektoru elan edirəm. Bu biraz belə deyim, riyazi tərəfi də yox da, bunun daha çox proqraming tərəfinə aid olan optimallaşdırmadır. Mən deyirəm ki, mənim vektorumda maksimum n bölünsün 3 dənə kombinasiya ola bilər. O qədər memory rezerv edirəm. Əks halda, məsələn, background-da nə proses gedir? Result collection-ın başlayır 0 memory allocation-la. Sonra əlavə elədikcə mən bura konteynerlərimi, triplet konteynerlərimi o hər dəfə resize olunur. Bu da bir əlavə proses aparır. Amma mən desəm ki, qabaqcadan rezerv edirəm, məsələn, tutaq ki, nə qədər, əgər məsələn, tutaq ki, n dənə element varsa və hər bir kombinasiyası da mənə yararlıdır, yəni onda n bölünsün 3 qədər variant. Məsələn, 9 da element verilibsə, 9 bölünsün 3 kombinasiyada tripletimiz, üçlüyümüz ola bilər. Və qabaqcadan o yaddaşı rezervləyirəm ki, hər dəfə əlavə hesablama getməsin. Onun üçün bu özü də bir optimallaşdırmadır. Baxaq. Bu statistik olaraq 100-ə yaxın kompleksdə çıxardır və buna best optimized solution burada qeyd eləmişəm. Optimallaşdırmaq üçün də kifayət qədər yer var burada. Amma demirəm, bu limitdir. Əgər sizin də öz təklifləriniz varsa, nəyisə optimallaşdırmaq üçün qeyd edə bilərsiniz. Mən düzdür, hər məntiqə gələn optimallaşdırma eləmişəm, amma o demək deyil ki, mənə daha yaxşı nəticəyə aparıb. Çünki burada test case'lər çoxdur. Test case'lərə görə bəzən hətta qeyri-optimal nəticə verə bilər. Threesome-dan bu qədər. Keçirik indi foursome-a. Two pointers, foursome. Threesome-ı bağlayayım. Evə lazım olanda açarım. Foursome-da burada da Without Optimization 93% yığmışdı. Gəlin koda baxaq. Koda baxmamışdan qabaq foursome ümumiyyətlə nə barədədir? Burada bir dənə example-na baxaq. 1, 0, -1, 0, -2, 2 verilibsə, target verilib. Tutaq ki, 0-dır, bunların toplumu bizdə 0 eləməlidir. Onda bizdə bu kombinasiyalı ədədlər çıxır, fikir verin. -2, bunların hamısını toplayanda fikir verin, həqiqətən də bizdə 0 edir. Məsələn, target 0 verilə bilər. Biz elə eləməliyik ki, 54 dənə fərqli pozisiyada olan rəqəmlər tapmalıyıq ki, onları toplayanda 8 eləsin cavab. Threesome-da 3 dənə ABC tapmalıydıq, sırf 0 eləsin. Foursome-da isə artıq belə deyil. Foursome-da isə biz ABCD tapmalıyıq ki, bunları toplayanda verilən targetimiz eləsin. Məsələn, target verilə bilər 8, mütləq deyə 0 olsun, digər ədədlər də ola bilər. Amma bu çox da bizim, belə deyim, həll yolu mahiyyətimizi dəyişmir. Burada da sırf brute force eləsək, x1, x2, x3-də yazım, x4, x5, xn-əcən. Sırf kombinator olaraq analiz eləsə, bütün mümkün olan kombinasiyaları seçib sonra yoxlasaq, görəcəyik ki, birincidə neçə dənə seçmə ehtimalı var A-nı,
A-nı seçmək üçün n-dən ehtimal var. B-ni seçmək üçün neçə ehtimal var? Biri azaldı. Vurulsun n çıxılsın bir qədər ehtimal var. C-ni seçmək üçün neçə ehtimal var? N vurulsun n çıxılsın 2 və D-ni seçmək üçün neçə də ehtimal qaldı? N çıxılsın 3. Və nəzərə alsam ki, A, B, C, D müxtəlif kombinasiyalarında silsək, onda bizdə ümumi kombinasiya nə qalır? Bölünsün 4 faktorial. İndi kombinizonla hesablasaq, yenə də eyni nəticəyə gəlmiş oluruq. Bu n elementdən 4-ü seçməyə, fərqli növ seçməyə gəlir. Bu isə n faktorial bölünsün 4 faktorial vurulsun, n çıxılsın 4 faktorial edir. Bu mötərizələr bayaqki kimi açanda, yəni də gəlirik eyni məntiqi kombinasiya sayına çıxmış oluruq. Və bunun kompleksini analiz edəndə görürük ki, burada n-lər bir-birinə çox vurulur, düzdürmü? Bu artıq o n-lə baxsaq, sırf n qüvvətdə 4 olur. Kifayət qədər böyük. 3 samda n qüvvətdə 3 idi. For samda n qüvvətdə 4-dür. Burada da solution eynidir. Metodologiya eynidir. Nə cəhətdən eynidir? Biz verilən siyanı sıralasaq, o n log n dənə vaxt alır və tutaq ki, bunu sıralamış oluruq. -2, -1 yazın bunu. -2, -1 0, 0, 1 və nə qalmışdı orada? Bir dənə də 2. Sıraladıq azalandan çoxalana doğru. A-nı seçirəm, B-ni seçirəm, indi C ilə D-ni seçirəm. Belə. C lazım olanda çoxalır, lazım olanda D azalır. Eyni şeydir. Biz A üstə gəlsin, B üstə gəlsin, C üstə gəlsin deyə toplayanda targetdən kiçikdirsə, C-ni çoxaldırıq. Əgər targetdən böyüksə, D-ni azaldırıq. Belə. Sonra B keçir qabağı və s. Və duplikatlardan necə qaça bilirik? Yenə də, əgər məsələn, tutaq ki, -2, -2 gəlibsə, A burada -2 idisə, gələndə görürük ki, -2-dir. A birbaşa buradan tullanır, birdən başlayır. Həmçində onu B üçün də edirik, C ilə D üçün də edirik. Koda baxsaq, kod belədir. Target A başlayır, n çıxılsın 3-əcən gedir, çünki B, C, D içində yer qalmalıdır. Yəni, burada da eyni. A sıfırdan böyüksə və əvvəlkinə bərabərsə davam edirik. Sonra B-ni seçirik. Əgər B də həmçinin bu sırf duplikatlardan qaçmaq üçün əvvəlkinə bərabərsə, bunu da üstündən tullanırıq. Əgər hələ deyilsə, C başlayır B plus 1-dən, D başlayır n çıxılsın 1-dən. Əvvəldən 2 pointer artıq. Və burada da eyni. 2 need-dən, yəni targetdən kiçikdirsə C-ni çoxaldıram, böyükdirsə D-ni kiçildirəm. Tapdımsa quadrupled, yəni 4-lüyü atıram vektoruma və C ilə D də eynidirsə, onları da tez duplikatdan qaçmaq üçün çoxaldıram və yaxud da ki, azaldıram indeks olaraq. Bu neçə faiz yığmışdı? Yadımda deyil. 93%. Mahiyyət yəqin ki, aydın oldu sizə. Gəlin indi buna baxaq. Necə optimallaşdıra bilərik? Optimallaşdırmaq da, bu isə 100% yığıb məndə. Nəyi optimallaşdıra bilərik? Burada da eyni məntiqdir. Əgər ilk 4 dənə gələn ədəd dalbadal bunları toplayanda, o halla ki, biz bunları artıq sıralamışıq, şərt odur. Bizdə targetdən böyükdürsə, deməli, qabaqlarda heç bir B, C, D hələ bir kombinasiya rast gələ bilməz ki, targetə bərabər ola bilsin. Ancaq böyük ola bilər ki, targetdən kiçik ola bilməz. Ona görə də prosesi dayandırıram. İkinci optimizasiya nədir? Əvvəldən, əvvəlki birinci elementi yoxlayıram, əvvəldə olan və axırıncı 3 elementi yoxlayıram. Və əgər olan toplumu T-dən kiçiksə, deməli, ondan sonra gələnlər T-dən daha kiçik ola bilər targetdən. Ona görə də bu stepi də buraxıram.
Sonra gəlirəm B ilə C üçün. Optimizasiya 3. Əgər A üstə gəlsin B, yəni B-lər ardıcıllıqla eyni gələndə toplayanda T-dən böyük alınırsa, yenə də saxlayıram. Çünki B onsuz da qabağa getdikcə çoxalacaq, T-dən daha böyük rəqəm tapacağıq. Həmçinin də burada optimizasiya 4. Optimizasiya 4-də nə etmişəm? A üstə gəlsin, B seçilib bax artıq bizdə. A, B əvvəldədir və axırıncı 2 dənə ədədi də tapıb yoxlayıram. Toplayanda T-dən kiçikdirsə, deməli, bunların aşağı düşməklə T-dən daha kiçik ədədlər ala bilərik. Bu stepi də buraxıram. Və burada da sadəcə nə edirəm? Burada da sadəcə C ilə D-ni 2 pointerlə iterasiya edirəm. Eyni məntiq. Tapdıqsa kvadruplə əlavə edirik və s. Bunun da sırf kompleksini ölçsək, bizdə ümumidə nə alınır? Bizdə ümumidə alınır ki, tutaq ki, x1, x2, x3, x4, x5, x6, x7 və x8 tutaq ki, A, B başlayır, C ilə D buradan başlayır. Bizdə deməli nə alınır? Sırf tutaq ki, A-nı fikirləşmirik. Buracan əvvəlki üçlükdə bizdə alınırdı nə? Bizdə alınırdı n vurulsun, yəni bölünsün 2. Və indi də bura 4-cü element gəlib. Bu da azala-azala gedəcək deyənə. Bunu da biz təxmini n dəfə toplamalı olacaq. Yəni ümumidə gəlin yaxşı baxaq. Daha rahat olsun deyənə. C ilə D n üstə gəlsin, n çıxılsın 1. Yəni bunlar B, C, D çıxılsın, n çıxılsın 2, üstə gəlsin, n çıxılsın 3. Gedəcək, tam tutaq ki, yuvarlaşdırsaq 1-əcən. Və bu da neçə dəfə gedəcək? 1, 2, 3, 4. Çünki A da çoxala gəlir. Və bu da yuvarlaşdırsaq n qədər gedəcək. Bizdə alınır n vurulsun, üstə gəlsin, 1 bölünsün 2. Yəni bu da yəni polinomial qüvvətdə 3 alınır. O da edir 10 qüvvətdə 3. Yəni də yaxşı. Sırf brute force ilə o n qüvvətdə 4 alınırdı, amma burada ən pis halda n qüvvətdə 3 alınır. Hətta burada 2-yə də bölürük biz. Sırf kateqoriya olaraq, polinomial kateqoriya olaraq bu n qüvvətdə 3-ə daxil olur. Belə. Yəni bu da ən optimal həllərdən biridir və 1-2 dənə də ardıcıllığın texnikasını istifadə elədik ki, biz 4 dənə optimallaşdırma texnikası istifadə elədim ki, bunu nə etmək olar ki, daha yaxşı belə deyim, qabaqcadan tapa bilsin ki, cəmi targetə bərabər ola bilməz. Orada artıq dayandırır, əlavə hesablama eləmir. Və bunları da nəzərə alanda məndə 100%lik nəticə verdi. Bu qədər.